Hicablı xanımlardan nə istəyirsiz? Nə? Bu nə paylaşımlardır edirsiz? Bir deyil, iki deyil. Elə gün olmur ki, qarşıma bu cür paylaşımlar çıxmasın. Bir qadın sırf Allah rizası üçün saçını gizlədirsə, başını bağlayırsa, ona yalnız təqdir düşür. Təqdir etmək olar onu. Nə qədər nəfsi tox qadındır ki, Allah rizası üçün başını bağlaya bilir. Nəfsinə sahib çıxa bilir. Allahın əmrinə tabe ola bilir. Nə qədər onun böyük təqvası var. Hər qadın istəyər ki, saçı açıq gəzsin. Çünki qadınlar saçı çox sevirlər. Sizdən, məndən fərqli olaraq Allahın əmrinə tabe olursa, sırf Allah rizası üçün gözəl saçını gizlədirsə, bu cür qadınlara əhsən düşür. Özünüz bağlamırsınız, bağlamayın. Amma bağlayan qadınlara xor baxmayın. Onları ələ salmayın. Bu ölkədə dini etiqad azadlığı var. İstəyərsən hicab örtərsən, istəməzsən örtməzsən. Amma örtmürsənsə, örtənlərə hörmətlə yanaşmalısan. Allahın əmrinə tabe olmursansa olma. Amma olanlara ən azı hörmət et. Bir qadını hicabına görə ələ salmaq Allahın əmrini ələ salmaq kimidir. Çünki o Allahın əmrinə tabe olub hicab geyinib. Nə etdiyinizin fərqindəsinizmi?